Mən elə bildim onu bu gün bura gətirəcəksən. Yox. Zorundan olmaz. Birdən olmaz. Mən bilirəm nə etmək lazımdır. Bu işin ustasıyam. Yaxşı. Nə deyirəm? Amma mən Mirzənin köməkliyi ilə bəzi şeylər öyrənmişəm. Onları salona gətirə bilərsən. Firuz, Əhməd? Hə, onları salona gətirə bilərsən. Bu nə sualdı verirsən? Sən soruş ki, Rayanın əlindən gəlməyən iş varmı? Bu mənim işimdir. Bax, gör, nə inirsən, necə eləyəcəksən? Demək, Firuzla Əhmədin Zülfiyə ilə görüşüb. Heç nə deyə bilmirəm. Ölürəm, dirilirəm. Heç kimə heç nə deyə bilmirəm. Sanki hər kəs hər şeyi bilir. Üzümdən, baxışlarımdan hər şeyi anlayırlar. Nə qədər haçana kimi hamıdan üzümü gizlədəcəm. Gözlərimi qaçıracam. Salam. Adımı Vaqif çağır. Narahat olma, onsuz ikimizden başka burada hiç kim yoktu. Olsun. Yerinde kulağı var. Yaxşı. Buyurun, geçin. Sakitlikdi ama. Bu vaxtlar sakitlik olur. Çünkü bizim işimiz gece saat 11'den 12'den səhərə kadar devam edir. İşe vaxtı. İşe başlayandan bir vaxt tapıb gələ bilmirəm. Gelin buralarda neyinəm sən. Malikanənin hər bir otağı, hər bir küncü demək olar mənim zövqümə uyğun işlənibdi. Məncə ürəyincə olacaq. Mimarı mənəm. Böyük otağa dəymədim. Orada bəzi kosmetik işlər gördüm. Oranı özüm üçün həm kabinet, həm də yataq otağı elədim. Hamam da daxil olmaqla. Özün də yəqin hərdən oradan istifadə edirsən, hə? Hərdən bir olur. Yuxarı necə? Söküb dağıtmışsan, hə? İkinci mərtəbəndə, birinci mərtəbədə də hər bir otaqda hamam düzəltdirdim ki, müştərilər üçün rahat olsun. Onsuz da otaqlar böyükdür. Əgər istəsən, baxa bilərik. Yox, yox, lazım. Görürüm ki, sənətkarsan. İşini çox sevirsən. Düşünürəm ki, sənin kimilər xidmətinizə və
Villa veren benim kimiler çok vacipti. Çünkü bu işe büyük ihtiyaç var. Buna göre de bizim işimiz, biznesimiz yürüyecek. Yaxşı, gelip giden var. Sadece herden bir baş çekmeler olur. Onlara da görün bakım elip yola salır. Çalış onlarla kıvıt reftar edemeyesen. Düzüm ben hiç tesevvür edemezdim senin hizmetine verende ki sen böyle bir senatkarlık yapacaksan. Aferin. Böyle de devam ele. Baş üstü. Yaxşı. Bir de çalış yeni müşteriler, yeni kızlar olsun. Yani bir müşteri bir kızla çok oturup durmasın. Sonra pulda problemler olacak. Düzdüm. Bana bak, gir. Sana verirəm, senin kimin sənətkar, sen işi hamıdan yaxşı verirsen. Bunu sözü, bütün bunlar hamısı sizin pullarınızın sayesinde olub. Ben ne karıyam ki? Vakıf deyirəm, ne kadar ki kızlar gelmeyip, sənətleri getirin, gelir çıxarımızı yoxlayaq. Buyur. Hanım salam. Salam. Bağışlayın. Zəhmət olmasa bir dənə baxın görün bu ünvanı necə tapa bilərəm. Sizə oradan kim lazımdır ki? Ülviyə xanım. Nə evizə lazımdır? Mən ustayam. Mənə zəng vurdu ki hamamda krant xarab olub. Baxın görün orada nə problem var. Ülviyə mənim anamdır. Buyurun. Nə yaxşı, laf yerinə düşdü ki. Buyurun. Hamamı odad, nasıl lazım olsa nasıl lazım da? Sen lazımsan.
Nasıl lazımdı? Sen lazımsın. Yakınlaşma. Yakınlaşma. Köpek! Alo. Salam. Salam. Əhməddir. Bəli. Kimdir danışan? Sənin pərəstişkarlarındandır. Sən məni tanımırsan. Adın nədir? Hələlik bilməsən də olar. Əsası odur ki, mən səni tanıyıram. Sənə vurulmuşam. Yuxularımı qarışdırıram. Zarafatı qoy kənara. De görək kimsən. Adın nədir? Mən zarafat eləmirəm. Sən məni tanımırsan, amma mən səni yaxşı tanıyıram. Əgər tanıyırsansa, mənim xarici görünüşüm necədir? Sən uca boylu, qara gözlü, gözəl bir oğlansın. İnandım ki, görmüsən mənə, tanıyırsan. Hardan, necə? Hardan? Hər gün dəstən çıxanda səni o qədə izləmişim ki, qeyimdəki maşallah, nə qeysən yaraşır sənə. Bəs niyə yaxınlaşmırsan? Qız qürurum mənə mani olur sənə yaxınlaşam. Axı, harada görünüb ki? Qız oğlana yaxınlaşsın, səni sevirəm əzizim desin. Bəs indi nə əcəb utanmadın, zəng elədin? Gördüm, utanmağın mənə zərəri var. Amma bəlkə səhv eləmişim, zəng eləmişim, ha? Niyə? Çünki sən özünə razı oğlansın. Dedim, birdən zəng eləyərəm, mənlə danışmaq istəməzsən. Sən özü təsvir elə. Mən də fikirləşim bəlkə elə, mən də səni haradasa görmüşəm, bəlkə mən də səni tanıyıram. Nəyimi təsvir edeyim? Səsim kimi özümdə məlahətli, çox gözəl, incə bir xanımam. İnşallah görüşəndə, görüşsək əgər, görərsən də. Yəqin görüşmək istəyirsən. Nə bilim, görüşmək istəyirəm, istəmirəm də. Onda gəl biz görüşək. Söhbət eləyək. Oranı bilmək olmaz. Bağışla, müdürüm gəlir. Mən səhə sonra zəng eləyərəm. Özün bilərsən. Of, əzizim Əhməd. Mən səndən belə tez görüşə bilmərəm. Hər işin öz vaxtı var. Vaxtı gələr. Bilərsən. Alo. Qızı sənə göstərdilər? Göstərdilər. Nə oldu? Nə olacaqsa oldu. Video necə alındı? Videonu görəndə özün qiymət verərsən. Tez ol, gəl. Pulun da hazırdır. İndi gəlirəm. Yaxşı, sağ ol, göstər. Yeah.
görüşürsen ben hani... Öldür benim de canım, kurtarsın her şeyde. Allah'ım yoruldum. Yoruldum. Kimin cezasını ödeyirem ben, kimi? Kimin günahını çekirem, kimi? Ben neyin ömüşüm? Neyin ömüşüm ben? Allah'ım. Allah'ım ölmek istiyorum. Allah. Yo, va bele tut. Ay sağ ol. Ha, vur. Yaxşı. Əsəbləşmə. Düzəlt. İndi gör mən necə vuracağam. Tut, tut, elə. Alo. Ha. Salam, salam. Yaxşı, sən necəsən? Buradasan? Hansı tərəfdə? Aa, gördüm, gördüm səni, gəl. Feyruz əmi gəlir. Ha, nə oldu? Yenə vura bilmədin? Yaxşı. Gəl Feyruz əminlə görüş. Salam kişi. Salam Feyruz əmi. Nə olub sənə? Heç nə. Çıxmamışsan qan çıxar. Niyə? Mənim oğlum atəş açmağı bacarır. Amma alınmayan da əsəbləşir. Nə olsun ki? Heç kəs anasının qarnında öyrənməyib. Yavaş-yavaş alınar. Mən tez istəyirəm. İndi sən də görüm. İkimizdən kimi seçirsən müəllim? Hər ikinizi. Çox bilir ha. Yaxşı, mənim dərsimi aldın. İndi qaldı Feyruz əminin dərsi. İndi bax. Bax, bunu belə tutursa. Ayda, süper. Başlayaq. Salam, Afət. Kimdi? Mənəm Zülfiyə. Nömrəmi dəyişmişəm. Zülfiyə, sənsən? Necəsən? Sağ ol, yaxşıyam. Heç məktəbin atıstat imtihanından çıxmışam, evdəyəm. Deyirdim, şəhərdə idinsə görüşərdik, gəzərdik biraz. Sənə qurban, bu gün rayondan zəng eləmişdilər. Anam xəstələnib, getməliyəm. İşdən elə indi icazə aldım. İnşallah bir neçə günə qayıdaram. Sonra mütləq gedərik gəzməyə, yaxşı? Ha, Allah şəfa versin. Yaxşı ol, gülə gülə. Salam deyərsən. Oldu, sağ ol. İşə bax, dərdimi deməyə bir adam da yoxdur. Allahım, mən necə canımı qutarım bu dərdlərdən. Anam bilsə. Salam, qızım. Salam. Necəsin? Yaxşıyam, sən necəsin? Mən de yaxşıyam, sağ ol. Nə oldu? Niyə kövrəldin? Heç nə. Sən üçün darıxmışam. Çəm. Zəhmət keç ana. Özünü necə hiss edirsən? Yaxşı, çox sağ ol. Yeməyi yemişsən? Hə, yemişəm, narahat olma. Mənim ağıllı baba. Bizim aşpaz Gövhər var ha. Hə. Qız nə ərə verir? Bu yaxınlarda toydu. Bizim üçün də dəvətnamə verib. Bax. Nə yaxşı. Hə. Qızı görmüşüm. Yaxşı qızdır. Ali təhsil var. Çoxdan da işləyir. Qismətə baxır. Neçə ildən bəri tələbə yoldaşını görmürdü. Yolda görüşüblər. Sonra da qərara gəliblər ki, evlənsinlər. Xoşbəxt olsunlar. Hmm,
30 yaşın ola. Valla 18-20 yaşında adı kız olan kızlardan kriyettidir. Ne oldu kızım? Ha? Ne oldu sen Azif'e? Ben su getireyim. Al iç. İç iç. Ne oldu, yaşsın? Yaşım, çok sağ ol. Gidin paltarımı değiş. Doğrudan yaşsın. Yaşım. Ne güzel manzara diye. Asıl romantik oldu. Allah adamın yüreğini titredir. Düz diyorsan. Neye gülürsen? Hiç. Vallahi seni tanımayan ölebilecek ki sen romantiksin. Allah'ın verdiği bu yüreği var ha. Taş parçası değil. Romantikanı da hisseleyir. Musikini de. Sevgini de. Kızları da. Oo, hatta kızları da. Feroz, ama her ne öyle değişilirsen ki. Vallahi seni tanımam olmuyor. Müşterilerle. Taş yüreğlilerle ben de taş olurum. Böyle bir misal var. Oğrudan oğruya halaldı. Sen hiç bir defa görmüşsen ki ben müəllimin puluna göz dikeyim? Yok. Bəs de kabul. Koy oturmuşuq. Hem de sen demiş ki. Buraya neşe gelmişik. Problemlerimizden biraz uzak olaq. Rahatlanmağa. Ben de başlamışam. Romantika böyle geldi. Mənzara böyle getdi. Götür. Bilirsen kabul. Herden yüreği boş olanda onu sevgiyle, mühabbetle dolduracak bir kadına ihtiyacı olur. Atonun səhvi kimi. Onun adını çekme. O başka, ben başka. Yəqin o da o vaxtlar sənə kimi düşünüb. Sonra xalaba aşık olub da. Mənim anam gül kimi kadınıydı. Her bu arada. Boşa düşmedin. Sonra hanıma ne olup ki? Ne demek istersen? Aslında sen ne demek istersen? Götür. Raya xan. Salam Raya xan. Salam. Otur. Necəsin? Yaxşıyam, siz necəsiniz? Yaxşı. İşdim bugün atistat imtihanıdır. Necə keçdi? Hə, inşallah alacağım. Siz Kemal xanı gözləyirsiniz? Yox. Seni gözlerim. Beni? Ha, seni. Buyurun, eşitirəm sizi.
Burada olmaz. Gitmeliyik. Sana vacip sözüm, teklifim var. Ne söz? Hakkında bazı sözler eşitmişim. Ne? Dedim axı burada olmaz. Dur gidelim. Danışaq. Dur. Geç. Sen belki beni anladırsan, hiç özel falan değilsin. Ona göre benimle görüşmeyi istemiyorsan. Sen bana inan ki, ben çok güzelim. İnce belliyim. Kalanlarını da özün təsvir elə. Yaxşı, bəs niye mən intizarda saxlayırsan? Görüşməməyimizə səbəb nədir? Əzizim, mən sənə söz verirəm ki, biz bir iki günə mütləq görüşəcəyik. Buna inan. Sənə inanım ki, görüşəcəyik. Buna əmin ola bilərsən. Onun için seninle mutlak görüşeceğiz. Ben de bunu istiyorum. Maşının var. Hele ki yok. Atam söz ver. Deyir, üniversiteye girenden sonra alacak. Problem değil, sen aracısan oraya gelirim. Onda gel, şehirden kenar yere çıkar. Bu sesküyden, maşınlardan, insanlardan uzak olak. İkimiz beraber. Ben razı. Onda gel indi salmaşaq. Sonra yine zengleşerik. Onlar helalik. Helalik. Geç. Hara gelmişim? Benim evime. Birazdan her şeyi bileceksin. Gel. Yerden eyleş gelirim. Mişel! Mişel! Ay hanım, Mişel yoktu, dükkana gidip. Onda bize iki stekan kofi getirirsin. İçmirsin. Benim kahveyle aram yoktu. Onda deyeydin ki çay getirirdik de. Yo, eziyet çekmeyin. Raya hanım, beni buraya niye getirmişsiniz? Siz sigara çekirsiniz? He.
Burada hem sigara çekirler, hem de içki içirler. Bura haradı ki? Kulağız. Zülfiye, senin 17 yaşın var, düzdü. Bəli. Ama sen kız uşağı değilsin. Rayxan, bu ne sözdür? Yani Bakire değilsin. Bu ne demedi ki Rayxan? Özrü çok bilmiş kimi göstermi. Ben bilirim ne danışıram. Senin hakkında her şeyi bilirim. Necə yani her şeyi? Her şeyi. Hatta senin bilmediklerinden de artığını ben bilirim. Benim özüm hakkında bilmediklerim nedir ki elə? Biləcəksin. Yavaş yavaş her şeyi biləcəksin. Birinci qamışlıq hadisəsini boynuna almaya bilərsən. Sizə danışırsınız. Amma ikinci hadisənin əlimdə videosu var. Rayxan, bu nə sözlərdir? Mən bilirəm nə danışıram. Nə hadisəsi, nə video? Bəs də ağladın. Belə ağlamaqları mən çox görmüşəm. Bax, diqqətlə bax. Aman Allah. Nə istəyirsiniz məndən? Bilmirəm. Söhbətimiz alınacaq ya yox. Amma səni xəbərdar eləyirəm. Mənim dediklərimlə razılaşsan, əla. Əgər razılaşmasan, onda ya sən anasız qalacaqsan, ya da anan sənsiz. Mənim nə günahım? Niyə mənə ağır şərtlərlə danışırsınız? Hədələyirsiniz? Neyləmişəm mən sizə? Sənin mənə heç bir pisliyin keçməyib. Heç nə deləməm sən. Amma sənin qanından olan bir adam mənim dostlarımdan birinə dəhşətli bir pislik eləyib. Kimdir o? Tələsmə. Biləcəksən. Niyə ki bu adamla özü ilə hesablaşmırsınız? Köməksiz bir qız uşağının üstünə düşmüşsün. Qız uşaq. Ağzını yaxala. Bura bax. Uşaq deyilsən ki, səni başa salmaq çətin olsun. Sən cazibədar qadınsan, gözəl qızsan. Sənin kimi qızlardan ötürü ölən kişilər çoxdur. Rayxan, bu nə sözlərdir? Qulaq as, sözümü kəsmə. Uşağın olmayacaq. Buna zəmanət verirəm. Sənin bura gəlib getdiyini də nə anan, nə də qonun qonşu heç kəs bilməyəcək. Siz nələr danışırsınız? Bura qadınların kişilərlə görüş yeridir, gözəlim. Başa düşürsən, necə görüş? Mən heç nə eləməyəcəm. Eləyəcəksən. Anana düşün. Bu mənim işim deyil, sifarişdir. Əgər eləməsən, onda anasız qalacaqsan. Hətta ananın başına nələr gələcəyini də gözlərinin qarşısına gətir. Video məsələsi, qamışlıq məsələsi. Söz verirəm, axşamı evdə olacaqsan. Nə eləməliyəm? Aç dedi. Ne yaxşı zindirədin? Darıxmışdın. Darıxırdınsa sən niyə zəng eləmirdin? Nə bilim? Fikrin nədir? Fikrim? Görüşürük. Sabah atanla biraz xərcliyə alarsan, görüşərik. Çünki getdiyimiz yerdə biraz xərcimiz çıxacaq. Olsun, mən razı.
Necə tanıyım səni, necə inəcəksən? İndi deyə bilməyəcəm. Sabah evdən çıxanı deyərəm. Yaxşı, hələlik. Sağ ol, görüşərik. Villadakı kızlardan biri olmalısan. Könüllü olmursansa al! Seni rüsvay eləyərəm. Seni rüsvay eləyərəm. Seni öldürərəm. Ananı öldürtdürərəm, əxlaqsız, namussuz. Öldürərəm, ananı öldürtdürərəm. Mən hər şeyə qadirəm. Seni öldürərəm. Öldürərəm. Razılaş, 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 razılaş. Mən heç nə eləməyəcəm. Eləyəcəksin, ananı düşün. Əgər eləməsən, onda anasız qalacaqsan. Hətta ananın başına nələr gələcəyini də gözlərinin qarşısına gətir. Rayan evin kızlarından biri olmak ne demekti? Sen bu şekilde böyle sınava çekirsen. Belki ona her şeyi danışır. Ne de olsa kadın da başa düşer beni. Benim gibi bir günahım yok idi. Gidim danışım. Əgər bu barədə kimsə bilsə, anavı ölmüşdür. Eşitdin? Axı sən anavı çox istəyirsən. Onsuz qalmaq istəməzsən. Siz necə deyim ona? Bir bax, gəlib çıxmaq da bilmir. Gözlə açılmamış ifritə. Telefon nömrəsində götürməmişəm tərsikdən. Neyib yox, sən sanıl məndə Raya. Raya, neyiniyim mən? Kimdir? Mənim. Görmürsən kimdir? Aç qapını. Nə lazımdır? Özün bilirsən nə lazımdır. Aç qapını deyirəm sənə. Eləmə, hakü salıb qonşuları bura yığın. Sakit ol.
kişi var? Ne dersen, ne kişi? Kişinin de adım sandı. Diyelim belki heveskar olmasan. Ben niye vurursam? Sana ne demiştim? Bugün neçede gelmeliydin? Dedim ki gelmesen arkanca geleceğim. Dedin. Demek bile bile gelmemsin. Beni saymırsan. Yoksa seni saçlayıp komşuların hamısını buraya yığmağımı istiyorsan. Onlara öyle bir kamışlık zurnası çalarım ki. Ses aranda işdiler. Tez ol. Gidelim ve giyin gidirik. Ben içeri gitmirəm. Sen kimsen, ben senin ağzınla oynuyorum, he? Tez ol, git giyin aynı bir. Sigaret çekme. Anlam öyle bilər ki evde kişi olup. Yaxş. Özün de tez ol. Yoksa Hüseyin'i sigaretle söndüreceğim. Tez ol. Belki otağda göz diyesin. Nedir? Menden tanırsan. Sen utanmalı günlerin daha gitti. Kız uşağı değilsen ki utanasın. Ne olsun ki? Hey da burada insan çundu da. Az tanış. Dur tez ol giyin. Salonda kızlarla tanış olacaksan. İnan indiye kadar hiç kim beni bu kadar əsəbləşdirməmişdi. Onlarla tanış olarsan, yaxşı pul kazanarsan, onlara koşularsan. Hiç yere gitmeyi istemiyorum. Öldür beni. Sen ölümün kimin neyine lazımdı, ha? Bir de ki bu nazı beni eləmək. Seni seçen kişiler elə. O da qiymətini kaldırmaq için. Tez ol. Soyuqdu beni. İçim titriyor. Bir kim işlerden sonra düzelersen. Bəsdi mənlən oynadın. İnan seni bu şehirde yaşamağına peşman eləyərəm. Aydındır. Dur geyin. Ay Cemil, buna ne olur böyle öz özüne gülür? Ne bileyim. Ehvalım yok işte. Mənim bugün xüsusi görüşeceğiz. Ooo, xüsusi, bravo. Sen xüsusi görüşlere git, bize haber hiç eleme. Qatiyan ha, birden çaşarsan, bize haber edersen. Olmaz öyle şey, eleme. Bir de təzə geldi bazardan, köhnə düşdü nəzərdən. Köhnə düşdü nəzərdən. Özü istedi. Yaxşı, mənim maraqlıdır. Heç olmasa bu kızı tanıya bilirsin. Yo. Tanımam. Abra bak. Ne bilirsen, tanımırsan. Kimdir, neçidir. Tanımı tanımı ara yersin. Kardeş, bir git parka, şehre, bir gez, bir danış, ünsiyet kur. Sonra özün bilersen de düz değil Cemil. Bir de böyle bu xüsusi öğretirler bunu. Sana tabın var, dövlət pulu var. Sen pula göre kilovza götürürler. Kızdı da, kızdırması kalkır. Bütün kızdırması kalkmış kızlar sana kalır. Ne çıxır? Elə onlardan çıxır. Çay bu iç. Düş. Bak düşmesen diyeceğim sürüye sürüye düşürsünler. Gel gör birinci seni kimle görüştüreceğim. Seherden sabırsızlığıyla yolunu gözlüyorum.